18 iyul deməli 80-ci il mənim üçün ən xoşbəxt günüdür. Mənim anadan olan günümdə əkiz uşaqlarım olmuşdu, Fərid Rüfat. İndi 2 ildir mənim üçün ən kədərli günümdür. Amma qürurluyam. Niyə görə mənim belə oğlum var? Anası ilə sonuncu telefon bağlantısında ona tarixi qələbənin müjdəsini verib Fərid. Ömrünü hərbiyə həsr edən igid döyüşçü qələbənin bir addımlığında, noyabrın 9-da Şuşada şəhidlik zirvəsinə ucalıb. Şəhidin əkizi Rüfət deyir ki, artıq 2 ildir ki, doğum gününü onun məzarı başında qeyd edir. Qardaşım Fərid kimi oğulların sayəsində bugün bizim torpaqlarımız işğal altından azad olundu və bizim gələcək, necə deyərlər, nəsil, gələcək uşaqlara, gələcək İnsanlara artıq bunlar heç bir iş qoymadılar. Yəni hamısının azad və firavan yaşamasını təmin etdilər. Fəridin 42 günlük şərəfli döyüş yolu Murovdağdan, Cəbrayıldan, Füzulidən və Şuşadan keçib. Fərid döyüşlərin birində ayağından yanımda yəni yaralandı. Ona həkimlər təkid etdilər ki, sən təxliyə olunmalısan, döyüş meydanını tərk eləməlisən. Fərid tərk etmədi. Heç nəyə baxmayaraq onun içində olan vətən sevgisi o yəni imkan vermədi ki, o insan yəni təxliyə olunsun. Axıra kimi ayağını sıxıcı kəmərlə bağlayaraq şəxsiyyətini döyüş meydanında tək buraxmadı. Fərid Ələkbərov ölümündən sonra vətən uğrunda igidliyə görə Şuşanın azad olunmasına görə medalları və Azərbaycan bayrağı ordeni ilə təltif edilib. Nübar Rzayeva, İlqar Həsənov, Könül Məmmədova, ASTV xəbər.